Tərtərdə ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Oxazın Qarabağ üzrə bölgə müxbirinin verdiyi məlumata görə hadisə rayonun Qarahacı kəndi ərazisində qeydə alınıb. Bakı şəhər sakini Rəşid Əlizadə idarə etdiyi VAZ-21901 markalı avtomobili qarşıda gedən kənd sakini Vüqar Hüseynovun idarə etdiyi Belarus markalı traktorun qoşqusuna çırpılıb. Nəticədə VAZ-21901-in sərnişini Ağcabədi rayon sakini Səyyarə Məhərrəmova hadisə yerində ölüb. Faktla bağlı araşdırma apartılır.